Allah rəhmət eləsin. İnsandır, ölübdür. Danışan, amma elə belə də baxırdım ki, öz həmkarlarına qarşı pis hərəkətlər edirdi. Xoşuma gəlmirdi hərəkətləri. Yaraşmırdı. O yaşda olan adama, o sənətkara o yaraşmırdı. Yaraşan, özünə yaraşan hərəkətlər eləmirdi. Normal da yəni, özünə görə bir insan idi. Düzdür, axır vaxtları efirlərdə o qədər yaxşı bir insan kimi görünmürdü mənə. Biraz çünki, yəni ücretə ölüm ayağındadır. Yəni, biraz yersiz hərəkətlər də eləyirdi özünə görə. Belə də, öldür, getdi təbii ki, öldünün arxasında danışmaq da mənasızdır. Lirik mahnıları yaxşı oxuyan bir xanım kimi. Bəs salam, özcə heç. Yoldaşımda bir xalq artisti kimi. Gözəl bir müğənni kimi, Allah rəhmət eləsin. İlhamə Quleyeva Azərbaycanın xalq artisti olur, bildiyiniz kimi. Çünki gözəl mahnıları olur. O, mən də sənətkarım, Allah nə rəhmət eləsin. Həqiqə dəyəri sənətkarım. Hamımız ondan çox şey öyrənmişik. Hamıya da öyrədik. Allah rəhmət eləsin. Ona ya, elə bir ki, bizim qəlbimizdə o elə bir ki, həmişə yaşayıb, yaşayacaq da. Yoxdur, heç yaddaşımda oynan əlaqələr belə bir momentlər yoxdur. Heç yaxşı insan kimi yoxdur. Həmin qarifəy deyirlər, mən qarifəyə hesab eləmirəm o insanı. Allah rəhmət eləsin, bir insan kimi Allah rəhmət eləsin. Amma heç bir xidməti olmayıb da, yəni, nə deyə bilərəm, başqa heç. İnsaniyyətdə biraz az olub da, cəmaata qarşı, xanımlara qarşı. O deyirdi ki, mən kraliçayam. O nə idi kraliçam? Allah rəhmət eləsin yenə, ölüb də, ham öləcəkdir. Düzdür, damın hari sözüm yoxdur. Mənim üçün İlhama Quleyeva çox böyük sənətkar idi. Sadəcə onun ölümünə çox üzüldüm və onun çox əsərləri var idi. Dünyada tanınırdı, yəni bir çox ansambulların rəhbəridir, solist olmuşdu. Yəni onun ölümü Azərbaycan şov biznesi, hətta Azərbaycan özü üçün də böyük bir itki oldu. Onun ən yaxşı səsi idi. Səsi çox gözəl idi, həqiqətən. Birdən-birə niyə elə oldu? Valla şov bizneslə belə maraqlanan deyiləm dərindən birincisi. İkincisi də keçəni rəhmət dərlər, nə deyək vallaha. Yaddaşımızda yəni bir elə böyük bir sənətkar kimi, dahi bir şəxsiyyət kimi qalmadı. Açığı yəni, mən düşündüyümü deyim, elə böyük bir sənətkar kimi, dahi bir kalifiyyə kimi qalmadı yaddaşımızda. Çünki biz kimləri unutduq, indi gör kimləri müqayisə edirik. Dahilərimiz unutuldu, biz ilhaməmizi qabağa çəkirik. İlhamə Quleyeva necə biri kimi qaldı yadında? Yəni, belə fikirləşəndə heç bir şey, yəni mənə heç bir pisliyi dəyməyib. Prosta ki, nə bilim valla, başı necə deyim, yaxşı deyil də. Çox gözəl bir insan kimi. Dəyərli bir xalq artistidir, amma çox gözəl bir insan. Özlü Montan zənnədən bir insandır, yəni İlhamə Quleyevəsini o qədər çox yaxşı tanımıram. Amma özlü Montan zənnətləsi özlə arxayınçılığını göstərir. Sadəcə bunu deyə bilərəm İlhamə Quleyev haqqında.